Dünyanın hər yerində belə yanğınlar olur. Müvafiq olaraq qarşısının alınması istiqamətində addımlar atılır. Dünyanın inkişaf etmiş ölkələrində sığorta mədəniyyəti formalaşıb. Azərbaycanda da bu sistem var. Məsələn, icbari tibbi sığorta və digər sığorta formaları mövcuddur. Ölkəmizdə 5 məcburi sığorta forması var. Gələcəkdə əmlakın sığortalanması halı da geniş şəkildə tətbiq ediləcək. Bunu reportda açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbli deyib. O bildirib ki, Azərbaycan Prezidenti İlham Əliyev müdrik addım ataraq Diqlas Ticaret Mərkəzindəki yanğınla bağlı məsələni nəzarətə götürdü. Sahibkarlara dəymiş ziyana görə kompensasiya ödənilməsini tapşırdı. Təsəvvür edin, o insanların hər biri fəlakətlə üzləşə bilər. Əmlakları yanıb, işsiz qalıblar. Prezident belə humanist addım ataraq onlara qayğı göstərmiş oldu. Bu bir daha göstərdi ki, Prezident xalqın yanındadır. Dövlət başçısı bu cür addımları zaman-zaman atıb. Biz bunu yüksək qiymətləndiririk.